Hər kəsə salam, bugün sizə Faberlic'in 7-ci kataloğundan olan sifarişlərimi təqdim edəcəm. Aromanyanın ətirləri indirimdəydi, 2 ətir götürdükdə hər biri 6 manat idi. Ağ güllərdir bu, ağ çay adlanır. Zərif, gözəl qoxusu var. Uşaq üçün diş şotkası 4 manat 50 qəpik idi. 6 yaş üstü uşaqlar üçündür, oğlanlar üçün. Universal zolaqlar endirimdə idi, 59 qəpik idi, 2 ədəd vurduqda endirimdən götürmək olurdu. Mənim ən çox sevdiyim məhsullardan biridir bu. Alın, burun və çənəyə yapışdırıb qara nöqtələri çıxartmaq olur asanlıqla. Sonra Arandiriyadan əl kremi və maye sabun. Qiymətləri yadımda deyil. Çox gözəldir, amma sabun kremlidir. Ətirləri gözəldir bunların. Sonra duxovka və piltələr üçün olan məhsul endirimdə idi. 4 manat 50 qəpik idi kataloq qiyməti. Oksigenli seriyadan miçilyar sudu üzü silmək üçün kislorodlu dıxanya, bilməm Azərbaycanda necə tərcümə olunur, 6 manat idi kataloq qiyməti. Sonra bu pomadlar endirimdə idi, hər 9 manatlıq sifarişə bir ədədini 3 manat 90 qəpiyə götürmək olurdu. Mən tünd rəngini götürdüm. 4 seçim var idi. Mənim çox xoşuma gəldi. Belə açılır. Belə görünür. Balzamlı kimi görünür. Amma telefon göstərmədi. Amma yarım mat hala çevrilir dodaqda. Çox gözəldir. Rəngi də mənim çox xoşuma gəldi. Adətən bu pomadlar 6 manat 90 qəpiyə çıxırdı. Sonra və bunun dəstini götürmüşəm. Oksigenli seriyadandır. Yenə gecə gündüz kremi və gözaltı kremi də bu. Oksigenli nəmləndirmə adlanır. İndi oxuyacağım sizin üçün. Burada rus dilindədir, mən tərcümə eləyəcəm. Kim bilirsə rus dilində belə də tutun. Kataloqda çox məlumat yoxdur, həmişəki kimi. Bu gecə kremidir. Deməli, üzdə olan qar dövranını yaxşılaşdırır. Sonra dərinin bariyer funksiyasını bərpa edir. Qidalandırır, nəmləndirir və bir çox şeylər yazılıb. Burada çox gözəl kremdir həqiqətən. Kataloq qiyməti 6 manat idi hər biri. Gözaltı kremi, amma səhvələmsə 4,50 idi. Bu qədər. Diqqətiniz üçün təşəkkürlər.